Gönderip perverdigar alemlere rahmet seni. Herkesin fəxri, şeref şandı Resulü Mustafa. Gördü, əxlaqı değerlerin büvvət misiyasın, Rəbbinə qul, kamil insandı Resulü Mustafa. Ömrünün her səhnəsində qəhrəmanlıq göstərən, cani dildən dinə qurbandı Resulü Mustafa. Gösterip pak seçmeni, Kur'an özü örnek bize, Rab tarafından lütfü ehsandı Resulü Mustafa. Mərifət onda, ədəb onda, nəbilər nurudur, ismini zikr ilə dərmandı Resulü Mustafa. Yer ve göylər küllü alem, qeyd edir məbəs günün, herkesin qəlbində sultandı Resulü Mustafa. Rəşad Həsənli. Hüseyin, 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 Hüseyin.